Bax, əziyyət çəkib oxumaq lazım. Deyirsən ki, ay bala, gəlib 4 uşaq. Bax, o gün biri gəlib. 4 dənə balaca-balaca uşaq. Ayaq yox, baş yox, əyi yox. Deyirəm ki, neçə yaşın var? Deyir, 24. Ha, böyüyün də 4-5 yaşı. Deyirəm, sən 20 yaşında evlənmisən. Deyir ki, ha. Dedim, öy eşik, daha belə. Dedi, heç nə yox idi. Gedib kimisə qolundan tutub, aparıbdı, evləniblər bunlar öz başına. 20 yaş, 4 dənə uşaq, indi ac gəzirlər küçələri. Deyirəm ki, bala, çox üzr istəyirəm, çox üzr istəyirəm. Mən 40 yaşında evlənmişəm. Mən də elə sənin kimi gedərdim 20 yaşında evlənərdim. 40 yaşında evlənmişəm. Allah haqqı. Bəs mən fikirləşdim ki, hə, yox bu olar, bu olar. İnsan o zaman ailə qurmalıdır ki, sənin sabah arxada gözün qalmayacaq. Ondan sonra uşaq, bəs bu uşaqlar, bu yazıqlar, 4 uşağı salmışsan sən dalma, o qapı sənin, bu qapı mənim. O küçə sənin, bu küçə mənim. Harada kim, nəsə gel. Özdə ki, çox pis öyrənirlər, ha, mən sizə deyim. Bax, bu, məsələn, yardım aksiyaları falan düzdür, bunun yaxşı tərəf var. Amma bunu elə etmək lazımdır ki, mən belə düşünürəm artıq, belə qərara gəlirəm. Bəzilərində bu artıq adət kimi, yəni ver, ver, ver. Ələ baxım, ələ baxım, öyrətmək lazım deyil. Əslində biz gələk, işləməyi məsəl üçün daha çox təbliğ eləyək ki, çalışmaq lazımdır, işləmək lazımdır, bir işin qulpundan yapışmaq lazımdır. Bax, deyir ki, döyüşdüyüm, üzvə, döyüşdüyüm. Deyirəm, ha, a kişi, o günlərim ayaqqabım yırtılıb, mən onu sevə-sevə, əziyə-əziyə saxlamışam ki, bunu mən aparıb yanımı tikdirəcəyəm də, ki, şeydir, dəncibalışıq, vahalı ayaqqabıdır. Atmayatım ki, mən bunu. Atamın qəmrindən də olsun, mən şəhərdə ayaqqabı tikən yer tapa bilməmişəm. Babama gəzirəm, o bağışda çox üzrəm, it balasını gəzdirir, it işində, bab elə. Ayaqqabı əlimdə, mən yer tapa bilmədim. Yer tapa bilmədim. Hə. Əvvəllər kioska yerlər olurdu belə ayaqqabı tikən, gedərdik. Bax, biri var idi, şey, pasaj bazarı yanında, hamı zor aparan, yoxdur. Adam yox, kişi qocalıb, ölüb rəhmədə gedib. Onun da davamçısı yoxdur. Biri var idi, təzə bazarı yanında, yerlərini bilirəm. O da yoxdur, çünki ora plana düşüb, təzə binalar tikəcəklər. Adam da bilmirəm də, iş bu işdən məşğul yoxsa yox. Yəqin başqa yerə köçüblər. İndi məndə deyil, sənətlər var. Sən elə hamı oxuyub elə molla pənah olmalı deyil ki. Ham rahat yaşamaq istəyir və elə bilir ki... Bəs gedir sənə deyil, ayaqqabı sən deyir ki, bəs gedim tükal. Mən gedim tükal, pul, deyirəm ha bunu mu? Şıqlaşmağa mənim pulum var, yerin qiymətin. Deyirəm, sən tükal niyə açırsan ki? Elə övündə. Evimizdə. Yazaq ki, ayaqqabı taxı bu gələcək, bütün binalı adamlar gələcək, evin içində gündə 10 manat, 15 manat. Əgər bir adam o sualı verirsə, mən nə işləyim, deməli onun canında işləmək niyyəti, arzusu yoxdur. Yəni, işləmək lazım. Bax, kənd təsərrüfatına məşğul olunur, kənd təsərrüfatına məşğul olun. İndi ha, oxuya bilməmsən, tənbəl olmuşsan, biz əziyyət çəkib, zülüm çəkirdik, qışda gəldik, kitab əlimizdən düşmədik, əziyyət çəkmişik, indi onun bəhrəsini görür. Sən tənbəllik eləmsən, sən oxumamsan, amma deyirsən ki, mən qazanmalıyam. Yaxşı, qazan. Amma getirsə olmasa bir sənətkarın yanında bir zərgərliyi öyrən, ayaqqabı tikməyi öyrən, paltar tikməyi öyrən. Bax, alırsan kostümü görsən, 5 manata, tık tık, 2 dənə qayçı vurur, 5 manata. Gündə 10 dənə şalvar kəsə, valla 50 manat puldur. Maşın təmiri, ən çox pul hara tökürük maşına. Sənət lazımdır qazanmaq ki, sənin əlin sənəti olsun. Biri gedir iynə vurur qonşulara, gedir öyrənir məsəl üçün, biri qızdırma ölçür, biri nə bilmədir. Yəni, hər bir sənətin, nətər deyərlər, bəhrəsi olur. Yoxsa mən heç nə eləməyim. Uşaqları salıb, dünyaya gətirib, bir-bir-bir-bir salıb. Allah saxlayacaq deyin. Ha, bax belə olmur da, qurban. Deyəndə də pis adam olursan. Allah ruhusunu yetirəcək. Ha, deyəndə də incirlər adamdan. Hə, tutaq ki, mən sənə 20 manat, 30 manat, 50 manat verdim. Hə, bunu da sən 2-3 gün yedin, sonra? Və sonra?